Müğənnir Oza Zərgərli Biləsuvarda Əskərabad kəndində Şəhid Turan Əliyevin adına tikilmiş bulağın açılışında olub. Sənətçi həmin an lentə alınan görüntüləri Instagram izləyiciləri ilə bölüşüb. Allah şəhidlərimizə rəhmət etsin, qazilərimizə şəfa versin. Bizim bu cür tədbirlərə qatılmaq borcumuzdur, deyə Roza Zərgərli bildirib. Təşəkkür edirəm. Hepinizi xoş gördük. Şatlıqları görüşək deyəlik. Əliyev Turan Əskərabad kəndinin sakini. Zaten adından bəllidir ki, bu kənd əskər yetişdirir. Bu kənd əsl Azərbaycan oğlu yetişdirir. Kəsir ona heç bir fərqi olmadan bu 44 günlük ikinci müharibədə, ikinci dünya vətən müharibəmizdə bu savaşda bir çox oğlanlarımız şəhidli zirvəsində ucaldı. Bugün Turanın ad günüdür. Nə qədər gözəl sözlə desək də, ona üçün bu, dediğim, böyük bir mükafat olmayacaq. Amma bir mükafat var ki, onun oğlunun ad günü Durbaqda kəndində yıxılan insanlar var və onun ilk cənnətdəki doğum günüdür. Buna görə sevinmək olar. Mənə elə gəlir ki, bu kəndə gələnlər, qonaqlar, kənd sakinləri hər bir bulaqdan bir ovuc su ilə yangını söndürsə, hesab eləyir ki, Turana bir rəhmət oxumuş olur. Bizə nə olar, nə düşər, onu gözəl sözlərlə anmaq, onu hər zaman... Allah'a emanet olun.